Mənim özüm birinci qrup əlləm, beyin kəllə travması, ağızda, amacıqda qırıq travmalar da, sol tərəfində ayaqlarımda, ayağımda işləmək. Yəni, sağ olsun, dövlət başçımız indi pensiya kəsib, amma mənim özüm hal-hazırda, yəni 2 yaşında şahım var, yoldaşım əvvəl işləyirdi. İpotet B xəstəsi olaraq bizə gizli işləyirdi ki, xəstəliyini bitirməmişdik. Son 4 ayda vəziyyəti ağırlaşdı. Apardım, keçən ay apardım, xəstəxanada yatdı, vəziyyəti pisləşdi apardım. Sonra bildik ki, xəstəliyi seroza çevrilib. Yəni, atadan qalıb torpağım vardı, dəyər-dəyməzə satdıq 4000 manata. Yalnız ora kifayət elmədi malcəsinə. Mənim bu dövlətimdən istədiyim odur ki, Səhiyyə Nazirliyinə də müraciət etdim, baxmadılar. Bu Xəzər kanalına da müraciət eləmişdim, hələ bir xəbər gəlib çıxmayıb WhatsApp yolu ilə. Səhiyyə də dediyim kimi, hər saatda yeriyə bilmirəm. Geriyib geyirəm, bir həftədən sonra gəlirəm, yataq xəstəsi kimi yatıram. Çox yol yeriyə bilmirəm, çox danışa bilmirəm, əsəbləşirəm onda. Çünki nevroz xəstəsiyəm. Yəni, sözümün məqzi odur ki, mənim bu uşaqlığı, yoldaşma pensiyanı, evim, yaşayacaq bir öz evim olsun. Bana, məsəl üçün, kiram deyə yaxınlaşır, heç bilmirəm nə ilə ödəyəcəm. Çünki həm müalicə pulu, həm yoldaşı, həm uşağımın yemək içməsi, həm bankiyam və l. Hamısı üst-üstə gəlir, bilmirəm 250 manatdan hansını ödəyim.